Cənab prezident, ay möhtərəm İlham Əliyev cənabları. Bax, mənim əllərim işləmir. Tualetə gedəndə elə bil 3 yaşım var, anamı çağırıram ki, mama gəl mənə kömək elə. Şalvarımı çəkim. Əllərim işləmir, çörək yemirəm. Ay, Azərbaycanda ölüm hökmü yoxdur. Mənim işimi sizə müraciətdən sonra göndərdilər Ağır Cinayətlər Məhkəməsinə. Məni bu günə salan, məni bədbəxt eləyən adamlara şikayət edirlər. İşimi Rəhim Vəliyev, Suraxanın prokuroru, rüşvətxor, Laçında avtomat alıb əlinə, Qarabağda vuruşmayıb, torpağını qoyub qaçıb Azərbaycana, gəlib burada Azərbaycan gənclərini bədbəxt eləyir, cənab prezident. Bax, həmin adam, mənə deyir ki, sən cinayət törədibsən. Ay, məni çağırın, atrol köpək uşaqları yazır sizə orada ki, ölkəmizə xələl gətirmək istəyirsiniz. Xələl gətirmək istəmirik. Mən də Azərbaycan Respublikasının vətəndaşıyam. Əllərim işləmir, bax. Topalam, topal. Gör köpək uşaqları, baxın. Əllərim işləmir. Çörək yemirəm. Şalvarımı çəkib, tualetə gedə bilmirəm. Üst başıma işib batırıram. Gəlib çəkəsiz şalvarımı. Suraxanı prokuror, Rəhim Vəliyev, sən gəl çək şalvarımı. Necə dəfədir mənə deyibsən ki, abala, qurban olum şikayət eləmə, abala, qurban olum şikayət eləmə prezidentə. Ay, cənab prezident, möhtərəm prezident, sənin arxanda Rəhim Vəliyev durmayacaq, Azərbaycan xalqı duracaq. Bax, mən 130 manat pensiya verirsiniz. Bədbəxt adamam, Azərbaycan Respublikası vətəndaşıyam. Həyatımı qaraldıb bu məmur qohumlar, köpək uşaqları. Bax, mənə deyirsən ki, kredit alım telefon, saxta profillə gir gör Azərbaycan cəmatının başına nə oyun açırlar. Bağrım çatlayır, bir dənə əllərim tutsa özümü asıb öldürəcəm. Öldürə bilmirəm. Maşın altımı atıb kimisə bədbəxt eləyə bilmirəm. Körpüdən özümü tullayıb hansısa polisin evini yıxmaq istəmirəm. Suraxanı polisin rəisi Namiq müəllim bilir ki, mən çörək yemirəm, su içəmirəm. Birinci müstəntiq bu cinayət işində Suraxan Füzuli rayon prokurorudur, qeyrətli oğlandır. İkinci müstəntiqdə Aqil Qasımov adını çəkirəm. Aqil Qasımov qeyrətli oğlandır. Dili ilə deyib ki, səni Suraxanı prokuror Rəhim Vəliyev zakaz eləyir sənin həbs olunmağın üçün. Çağırın deyim də, onu da deyin üzləşək. Cənab möhtərəm prezident, deyin. Bax, 29-120-in hayfını Bakışar prokuroru İlqar Abbasovdan ala bilmirlər, məndən alırlar. Baxın, möhtərəm prezident, götümü yanmıram, işiyə bilmirəm, üst başıma işib batırıram. Bilirsən, qaldı gələ 3 nəfər döyəm. Şəhsiz adama, mənim vincəsindən vurub bədbəxt eləyiblər. Bilirsiniz, gözdə görə elə ulu öndər nə deyib? Kiməsə qarşı ədalətsizlik edilibsə, bu ədalətsizliyin qarşısını ədalətlə almaq lazımdır. Amma ədalətsizliyə qarşı daha böyük bir cinayət törətmək ədalətsizlikdən də betərdir. Bunu Suraxanı prokuroru Rəhim Vəliyev eləyir. Bax, mənim əllərim işləmir, ha kişi, su içə bilmirəm, möhtərəm prezident. Bunlar kordular, sizi cəmaat sizin dalınızda duracaq. Bu məmurlar hamısı qaçacaqlar, mən birinci qrup əlləm, əllərim işləmir. Cinayət eləmişəm, eləməmişəm prezident. Bil, günahkarsansan. Keçir də qardaşım onu. Qoy görsün, mən nə edəsən, öldürəsən, öldür. Öldür, bəd.